Dəyərli müştərilərimiz, xoş gördük sizləri. Binə qəsəbəsində, Xəzər rayonunda belə 2 mərtəbə evimiz çıxıb satışa. Bəli, super evdir. Evimizin qiyməti də əladır. Tam yol qırağında. Bax görürsünüz, asfalt yol. Maşınlar keçir. Hər bir şey, mağazin, yəni marşrut yanına keçir. Keçəyin, bax gördüyünüz kimi birinci, ikinci mərtəbədən çəkək, sonra düşək birinci mərtəbəyə. Evimizin hər bir tərəf giriş çıxışı, şirin suyuna kimi hər bir şeyi var. Girən də belə koridor sistemində dəyərli müştərilərimiz, bəli. Burada yerləşir mətbəximizdir. Bəli, mətbəximizin bütün işıqlandırması super. Bir yataq otağımızdır, genişdir. Yataq otaqlarımız çox böyükdür. Sanitar sanuzel qovşağıdır, aksesuarlar kimi hər bir şey quraşdırılıb. İkinci yataq otağımızdır, maşallah olsun. Bu bizim geniş bir dənə, maşallah olsun, gördüyünüz kimi qonaq otağımızdır. Keçək inşallah birinci mərtəbəyə, birinci mərtəbə ilə sizi tanış eləyim. Yenə evimizin çöl görünüşlü. Keçək birinci mərtəbəsinə. Qaraj sistemini dəyərli müştərilər. İstəsəniz çöldən də qapı qoya bilərsiniz bura. Bütün, yəni isti poluna kimi hər bir şey var. Burada yerləşir kombi yerdə, gördüyünüz kimi bütün hamısı kollektor sisteminə quraşdırılır. Burada yay mətbəxtidir, geniş yay mətbəxtidir. Bu da bunun alt mərtəbəsidir, dəyərli müştərilərimiz. Yəni otaqdır. İstəsəniz qonaq otağı da eləyə bilərsiniz, istəsəniz yəni yataq otağı da eləyə bilərsiniz. Yəni ancaq bura, yəni staloy sisteminə çox gözəl, yəni kuxunasına oxşayır. İnşallah keçək həyətinə. Dəyərli müştərilərimiz, gördüyünüz kimi bu evimizin yenə çöl görünüşü, jalüz qapılar qoyulub, tam təhvil verəcək. Evimizin qiyməti çıxıb 85 min manatını. Allah xeyrini versin. İstəyən olsa profildə nömrəmiz var. Əlaqə saxlayın.